Bugün Türkiyə-Ermənistan sərhədində hər iki ölkənin xüsusi nümayəndələrinin görüşü keçirilib. Bu barədə Ermənistan Xarici İşlər Nazirliyi məlumatı təsdiqləyib. Məlumatda qeyd olunur ki, görüş Türkiyə-Ermənistan sərhədində münasibətlərin normallaşdırılması məqsədi ilə keçirilib. Xatırladaq ki, Türkiyə-Ermənistan sərhədi 1993-cü ildə Ankaranın təşəbbüsü ilə bağlanıb. Azərbaycan bu məsələdə mövqeyi hər kəsə məlumdur. Azərbaycan mövqeyi ondan ibarətdir ki, Türkiyə və Ermənistan arasında sərhədlərin açılması Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin imzalanmasından sonra ola bilər. Və əlbəttə ki, Türkiyədə Azərbaycanla dostluq, qardaşlıq münasibətlərini eyni zamanda Şuşa bəyanaməsini nəzərə alaraq addım atacaq. Bəs indiki vəziyyətdə Türkiyə və Ermənistan arasında sərhədlərin açılması nə qədər real görünür? Türkiyə bir dövlət olaraq həmişə Azərbaycanı dəstəkləyir və bütün dövr ərzində biz bunun şahid olmuşuq. Və mən şəxsi qənaətimə görə Türkiyə Azərbaycanın rəyi, razılığı olmadan Ermənistanla münasibətlərin normallaşması, sərhədlərin açılmasına razılıq verməz. Yəni, bir halda razılıq ola bilər ki, bu proses, sülh prosesi həyata keçirilsin və Azərbaycanla Ermənistan arasındakı münasibətlər tənzimlənsin. O söhbətdir, amma bilirsən, bu dövlətlər belə bir variant da var, görmüş indiyənə kimi. Hər zaman öz şəxsi marağını başqa basından üstün tutur. Elə yol hallarda müəyyən zadlara yol verirlər. Amma inanmıram Türkiyəsi. Yəni, indiki vəziyyətdə real görsənmir? Yox, yalan, inanmıram. Hal-hazırda tam sülh müqaviləsi imzalanmayıbsa, sərhədlərin açılmasına söhbət gedə bilməz. Düşüncə. Sülh müqaviləsi imzalanarsa, əlbəttə ki, açmaq olar. Yəni, Türkiyə buna gedər mi sizcə? Əlbəttə, fikirləşirəm ki, gedər. Bir çox məsələlər Azərbaycana görə olub da, yəni. Düzdür, onların da yəni, düşməni deyil, belə deyək. Amma, bəli. Yəni, indiki vəziyyətdə sərhədlərini aşmaz Türkiyə? Məncə, sülh müqaviləsi imzalanmadan tezdir. Bir çalışır, bir işləyir. Bunu aça bilməzdir. Bir məsələ bağlamıyor, aça bilməzdir. Məncə yox, hələ biraz tezdir. Yəqin ki, o şeylər mərhələ-mərhələ baş verər. Hələ biraz tezdir. Yəni, indiki vəziyyətdə real görsənmir, deyirsiniz? Nə düşün ola bilər, amma yəqin ki, biraz tezdir. Dünyada bütün müharibələri, bütün vuruşların sonu axırda sözlə bitir. Sülh ilə bitir, yazı masasında bitir. Mən elə gələr ki, hər şey yaxşı olacaq. Ermənistanla da vəziyyət normallaşar. Ermənistanda da ağıllı adamlar var, onlar da dünyanı başa düşən şəxslər var. Mənə elə gələr ki, bu yaxınlaşma olacaq, həm də əsas səbəbin biri gücdür. Türkiyənin, Pakistanın, son zamanlarda İranın belə yaxınlaşması Ermənistanı sülh danışıqlarına razına gəlməyə məcbur edəcək. Heç şeydən asıl olmayacaq, bu sülh da bağlanacaq. Yenə də ermənilər gəlib gedəcəklər, Türkiyədə bu yaxınlarda sərhəd yaşayacaq və s. Yaxşı olacaq. İnşallah, sizcə bizlə sülh müqaviləsi imzalamadan Türkiyə Ermənistana sərhədini açarmı? Mənə elə gəlir, yox. Türkiyə bizim böyük qardaşımızdır. Türkiyə hər şeyi dərindən bilir. Əvvəlcə bu sülh məsələsi həll olunmalıdır, imzalanmalıdır, ondan sonra bütün sərhədlər açar.